Selamünaleyküm. Gördüyünüz harita Rus sülh məramlıların Dağlıq Qarabağ haritasıdır. Yani bu araziləri belə cızıb, bu ərazi Dağlıq Qarabağ cəhamatına aiddir deyə bir harita cızıbdır Ruslar. Sülh məramlılar buralara gələndə Ağdam rayonun tamamı Azərbaycana çatacaq deyə bir danışıqlar var idi. Ağdam rayonu yazarıqsa Google haritadan belə bir görüntü gəlir. Bu yaşıl xəttlər Google xəritədə rəsmi qanunlara düşmüş Ağdam rayonunun xəritəsi. Dünya hal-hazırda Ağdam rayonunu belə tanıyır. Bu xəritəyə əsasən burada Xramort, Paruq, Əliağalı, Muğanlı, Mirkənd, Avdur bu kəndlər Ağdam rayonuna məxsusdur. Rəsmi Azərbaycan qanunlarına görə də bunlar Ağdam rayonuna məxsusdur. Amma ki, Ruslar bütün Azərbaycan qanunlarını tapdalayaraq, bütün Azərbaycanın xəritə əsaslarını tapdalayaraq, özləri üçün Qarabağın bir xəritəsini qurdular. Bu şəkildə Dağlıq Qarabağ məskanıdır. Yəni, bax, bu qırmızı xətlə belə oradır. Yalnız bu hissəni Qadrutsk rayon yerə alan yeri Azərbaycana keçib, qalan hissələr hamısı erməni vətəndaşlarına hal-hazırda məxsusdur. Burada biz nə görürük? Əgər xəritəni böyüdəriksə, bunda biz görürük ki, burada Muğanlı kəndi ermənidədir. Həmin bəyək Paruq Azərbaycan xəritəsi, köhnə xəritəsindən Fərruq yazılan kənd ermənidədir. Əli Ağalı Azərbaycanda qalır, Şili Azərbaycanda qalır, Muğanlı ermənidə qalır, Pir Cəmal ermənidə qalır və bu şəkildə. Mən bu xəritəni adını sizə göstərim, özünüz baxarsınız, araşdırarsınız və bu yuxarıda gördüyünüz adı yazın, Rusların qoyduğu bu xəritə gəlir. Kəlbəcər rayonunu Vəng Rusların, yəni ermənilərin əlindədir. Hətta burada Gülüstan da, Murov dağda bir hissəsi ermənilərə verir burada və Gülüstan tam kəndin üstündən xəritə çəkib erməniyə verir. Seysulandı bizə. Leninavan deyilən yer bizə qalır. Madağiz. Belə-belə işlər. Biz Erməniyə qalib gəldik. Ancaq Rusa məqlub olduq. Bizim Rusa qalib gəlməyimiz üçün əvvələ Rusla vuruşmaq istəyən bir rəhbərimiz olmalıdır. Və şəhidlər verməyə hazır olan xalq lazım. Bu iki birlik olmasa biz Qubatlıdan Laçına Rusun icazəsində keçəcək. Kəlbəcərə 3000 metr yüksəklikdən adlayıb keçəcək. Qırmızı bazardan Şuşaya keçmək üçün Ruslardan icazə alacaq.